Təşəkkür edirik Nuran Nimətoğlu İnci İnstrumental Ansambli. Hər vaxtınız xeyir olsun. Bizə ayrılan saatda birə-bir yenidən sizinlə bərabərdir və bu günləri də çox möhtəşəm bir verilişlə yenidən sizin qarşınızdayıq. Onun üçün gözünüz birə-bir də olsun mütləq. Amma mətbəxə ayrılmamışdan öncə hər zaman olduğu kimi sözü Sevaya verirəm. Hər vaxtın xeyir olsun Sevam. Hər vaxtın xeyir olsun. Xoş gəlmisən. Sağ olun. Bu günləri də mən əminəm ki, çox maraqlı bir yemək hazırlanacaq. Onun üçün xanımlar da biz də səbirsizliklə reseptləri gözləyirik. Vulkana kollektivini buradan salamlayırıq. Çox sağ olsunlar ki, doğrudan da biri-birindən fərqli gözəl aşbazlarımızı verilişimizə göndərirlər. Biz də sizin sayənizdə evimizdə maraqlı yeməklər hazırlayırıq. Bəli, bugün nə hazırlayacaq? Toyuqlu fakitos hazırlayacaq. Bizim üçün toyuq lazım olacaq. Biber içinə daxil olur, soğan və lavaş da büküləcək. Bu, restoranımızın təzə menüsüdür. Bu təzə menümüza aiddir. Azərbaycanda var, amma biz ilk eləmişik, tavada qızardacaq buna. Bəs bunun ilki olmayan necədir? Sobada bişirirlər, pendirlə var, üstünə pendir də qatılır. Tamam, tamam. Təşəkkür edirik, uğurlar arzu edirik. Siz istəyirsiniz, başlayın, bizim musiqi işlərimizin səsi gəlsin. Qonaqlarımızı artıq yavaş-yavaş dəvət etmək istəyirik. Bəli, ilk qonağımız çox gənc, amma yeri gəlmişkən Leyli obrazını ifa edən ən gənc xanəndəmizdir. Söhbət kimdən gedir? Təbii ki, Rəvanə Əmraslanova bizimlə bərabərdir. İfası ilə gəlsin.
Teşekkür ederim. Ne kız okudu bu bizde? Her vaxtın xeyir olsun. Xeyir olsun. Hoş gördük bir daha sizlere. Biz de hoş gördük. Salamlayıram herkesi, değerli musikçilerimizi, bizi izleyen televizyon tamaşaçılarına. Hoş oldu sizden bugün görüşmek. İnşallah teşekkür karşılıklıydı. Güzel bir ahval ruhuya ötürerek tamaşaçılarımıza. İnşallah. Teşekkür ederim geldiğin için. Növbəti qonağımızı dəvət etmək istəyirik. Növbəti qonağımız da gözəl ifalarıyla beraber təklif buyurub. Akşın Taryaloğlu bizimle beraberdir. Tuş! Salamlayıram, mən də musiqi dostlarımızı sizi salamlayıram. Teşekkür ederim. Tamaşaçılarımızı salamlayıram. Həmişə əhvalımız xoş, gözəl olsun inşallah. Bugün sanki sənin əhvalın belə biraz qarışıqdır. Mənə yoxsa elə gəlir? Yox, ola bilər isti oldu biraz. Hə, gün vurub. Gün vurub. Gün vurub. Neçə vaxtı gün görəndə sevinirik axı. Xoş gəlmişsən, bəli. Əyləşdirək və növbəti sonuncu qonağımızı dəvət etmək istəyirik. İfasıyla dəvət edəcəyik təbii ki. Çox dəyərli sənətkarımız, Respublikan əməkdar artisti Cavanşir Məmmədov bizimlə bərabərdir. Hər vaxtınız xeyir olsun, xoş gəlmişsiniz. Güzel senem olsun, alışma yanıram ben. Ala gözler süzülen de, canımdan usanıram ben. Güzel senem olsun, alışma yanıram ben. Ala gözler süzülen de, sanırım ben. Kaş ki gözlem olmayaydı, saralık bas olmayaydı. Kaş ki gözlem olmayaydı, saralık bas olmayaydı. Benden ayrı olmayaydın, olmayaydın. Aydınlanda yanıram ben. Benden ayrı olmayaydın, olmayaydın. Ayrılanda ölürüm ben. Hansı dağın maralı, heyif benden aralısan, sen de yardan yaralısan, bakışından kanıram ben. Hansı dağın maralısan, heyif benden aralısan, sen de yardan yaralısan, bakışından kanıram ben. Kaş ki gözlem olmayaydı, saralıp bas olmayaydı. Kaş ki gözlem olmayaydı, saralıp bas olmayaydı. Benden ayrı olmayaydın, olmayaydın. Ayrılanda yanıram ben. Benden ayrı olmayaydın, olmayaydın. Ayrılanda ölürüm.
işi gözen olmayaydım, saralban solmayaydım, benden ayrı olmayaydın olmayaydın. Ayrılanda yanıram ben, benden ayrı olmayaydın olmayaydın. Ayrılanda ölürem ben, ayrılanda ölürem ben, ayrılanda yanıram. Yaxşı olasınız, çox sağ olun. Yaxşı siz de yaxşı, yaxşı olun, səbirsizliklə gözləyirdik yolunuzu, nəhayətlik gəldiniz. Amma biz söhbətlərimizi qısa aradan sonra başlayacağıq. Gözünüz bizdə olsun.
Yunanlı çok güzel ehvalarını oldu. Transıkta hamı Çin oynadı, oynadı. En çok da rekseliyen sevinç oldu deyirsin. Toylar için darıkmışam. Sen darıkmışsan toylar için o. Ona göre ifa eledim. İfa eledim bir de gördün deyirleri ritmi değiş. Hə, bu olmuyor da, toyda görsən gəl. Gül kimi ifa edirsən, oradan bir belli. Özü də, iş orasında da hər gün dəyəmiş də rəqs edir. Cavanşir müəllim 40 ildir bu işin uzmanıdır. Cavanşir müəllim, bax bu nədir? Hə, o pisdir də. Cavanşir müəllim, iş orasında da bilsiz adam nəyə qıcıqlanır. Siz bizdən yaxşı təbii ki bilirsiniz bunları. Bütün zal ayaq üstə rəqs edir, gözəl göçə. Yəni, nə gözəl toy gedir. Bir nəfər gəlir, axıra qədər dirənir səndə. Bəs diyondur. Biz siz ham ağıllı ola bilməzsiniz, o qədər ağıllının içində bir dənə dəli olmalıdır da. Hə, yəni o alaq otu kimi. Siz yəni onu demədi ya, Cavanşir müəllim dedi. Yo, mən deyirəm, hə, Allah mən deyirəm. Xalqımıza toy qismət eləsin, gözəl günlər qismət eləsin. Evi oradan bir nəfər çıxsın belə elə. Yox, evi çoxdur, eləməz. Eləməsən, yox. İşin gedişatını pozurlar. Ha, pozur evi orada. Yox, o ya gələk tək oynamalıdır, ya da toydan xaric olunmalıdır. Əvvəl belə bir şey vardı, gəlir bir toyda bir 20 ilimdən qabaq. Sifariş edir, deyir, mən oynayanda heç kim oynamaz. Hə, qardaş, mən bu boyda millət var, neyin əzim? Mən indi qanunu dəyişirəm də. O gəlsin, mən ona pul verim, yola salım, amma belə-belə eləməsin. Onda çoxalacaq. Artıq belə eləyənlər çoxalacaq, o da pis vaxta dediniz, Cavanşir müəllim. Heç yaxşı vaxt deyil. Onu da bilirik də, kim elə eləyə bilər, kim yox. Yalan eləyəni də bilirik, doğru eləyəni. Rəbana, gəl bir dənə zəhmət olmuşsun yanıma. Siyavçika, mənim telefonum aradadır. Burada. Biz Rəbana ilə hər zaman danışırıq ki, Rəbana, geyimində efir üçün, söhbət efirdən gedir, dəyişiklik etmək istəyərsən ya yox. Rəbana hər zaman deyir ki, nə bilim, mən axı xanəndəyəm, biraz tərəddüd edirəm, efirlərə gedəndə daha qapalı, daha ağır geyimlərdən istifadə edirəm. Mən istəyirəm, bir sorğu keçirək, görək Rəbananın növbəti verilişimizdə tam fərqli obrazda görmək istəyər tamaşaçılarımız, yoxsa yox. Sən çək, biz deyirik. Hətta biz nə fikirləcəyik? Hə, yox eləyəcəyik. Hə, çox olsa bizlə bilirdə gedərik mangodan seçərik. Bəli, seçimi bərabər edəcək. Yəni, açıqlıq barə çəkən, qətiyyən narahat olma, histeri çək ki, saniyələri tutum. Bilə bilmirəm. 1, 2, 3, başlayın. Hal-hazırda bizim yanımızda gözəl xanəndəmiz Rəvanə Diyanıb. Mən sorğu keçirmək istəyirəm. Görün, bizim izləyicilərimiz hansına daha çox səs verəcək. Rəvanənin obrazını dəyişirik, yoxsa yox, növbəti verilişdə. Hə, yazın, nə olar? Bax, belə, amma Rəvanə, sən özün bu dəyişikliklərə hazırsan, yoxsa yox? Baxır nə dərəcədə? Nə dərəcədə? Yəni, açıqlıq, saçıqlıq baxma, qətiyyən narahat olma. Yəni, geyimlər tam qapalı. Saç dəyişimi deyimmi, obraz dəyişiyor, saçını kəsməyəcək, rəngini də dəyişməyəcək. Sadəcə obraz olaraq? Obraz olaraq. Yəni, bizim də Suraya uzun saçlarımız var. Amma obraz olaraq, yəni, biz də rəng dəyişimi etmirik, natural rəngimizdə. Yəni, mənə sadəcə çox maraqlıdır. Hazırsan bu dəyişikliklərə? Ola bilər. Hətta mən istəyərəm Rəvanəni anarın yanına aparaq, Rəvanənin üzərində anar yeniliklər etsin. Amma söz verirəm sənə, qətiyyən saç rəngi dəyişmirik, kəsmirik, qapalı qiyimlərdə olacaq. Onun üçün mən çox istəyərdim ki, bizim izləyicilərimiz həyə yazsın. Eyləş. Hə yazın. Sadəcə veriliş üçün istəyərəm bir dəyişikliyi olsun. Növbəti verilişdə də o dəyişikliyi təqdim edərik inşallah. Amma hal-hazırda Rəvanədən gözəl bir ifa səslənsin.
gözəli fa üçün bizim sorğumuz hələ də davam edir. Onun üçün səs verirsin. Həyə səs verin. Bizim qısaramız var, qısaradan sonra. Xoşuma gələn xanımsan, sən axı mənim canımı alan, ürəyim olan xanımsan. Təşəkkür edirik Cavanşir müəllim, Yevgeni ifası ilə. Gəlin elə ifa haqqında əziyyəti keçənləri unutmayaq, buyurun. Bu mahnı Fərid Kərimli Nuri üçün yazıb, bizim gözəl müğənnimiz Moskvada yaşayır, Nuri sənilləndirici. Mən də Nuriyə çox qulaq asam, xoşum gəlir ifalarından. Özü də çox mədəni, qabiliyyətli, səviyyəli ifaçıdır, yaxşı da oğlandır. Biz toylara düşmüşük neçə dəfə ilə. Mən zəng elədim Moskvaya, Nuriyə zəng elədim ki, mahnı xoşum gəlir, qulaq asdım. Gördüm ki, məndə də pis alınmaz. Soruşdum, dedi ki, böyük məmuliyyətlə, ancaq qoy Fəridə də zəng eləyə soruşaq, çünki mahnının bəstəkarı odur. Nuri də Fəriddən soruşmuşdu, mən də. Fərid də dedi ki, götür oxu günən, yaxşı alınacaqsa oxu. Oxuduq, bilirsiniz, bir şey deyim. Bir mahnı bir adamın ifasında. Bizdə qədimdə deyəndə, bu yaxın qədimdə deyirəndə, bir 20 il, 30 il bundan qabaq, belə şeylər yoxudur. Yaxşı mahnını, onda yaxşı mahnını çox ifaçı oxuyanda çox yaşayırdı, dəbə düşürdü. Məsəl üçün, Zeynəb xanımın oxuduğu mahnılar, sonra Kəmalə Rəhimli o mahnıların çoxu, başqa müğənnilər. Yəni, mahnının
uzun ömürlü olması için gerek onu çok ifaçı ifa eləyək. Mahnını demek olmaz ki, bu benim mahnımdır. Menden başka hiç kim oxumasın. Silsilen mahnılar var. İndi Aşıq Ələsiyyənin nəvəsi, kötücəsi yaşayır da. Onda gəlib yapışarla Aşıqların yaxasından ki, benim babamın mahnısı da tezlə pulunu köç. Bunlar, valla, ben belə görürəm ki, lüzumsuz şeylərdir. Müvəqqəti dəbə minib dəbdən düşən şeylərdir. Bunlar. Mahnını yaxşı ifa elə, qoy onu yazan bəstəkar sənə zəng edib deyək ki, çox sağ ol, qulaq astım, ləzzət aldım. Yox, bəzən də olur ki, götürüb mahnını oxuyurlar, nə ilk oxuyanın adını qeyd edirlər, nə bəstəkarın adını qeyd edirlər. Olmaz, yani, elə olmaz. Ona görə narazılıqlar buradan baxın, yaranır, sonra da gəlir maddi tərəfə. Şəvanə, sən fikirlərin necədir? Ümumiyyətlə, razıysan bu fikirlərdən? Ümumiyyətlə, belə deyim də, ifa olunmuş mahnılara müraciət edirsən. Edirəm, əlbəttə ki. Əsas odur, mənə elə gəlir, oxunan mahnı, götürülən mahnı yaxşı ifa olunsun. Bəli. Yəni, belə görmüşük. Əgər alınırsa, niyə də yox? Şəxsən, mən hansı mahnını oxuyuram, oxuyum, fərqi yoxdur. Bütün yani onun sözüdür, musiqisidir, ifaçıları da onların hamısını vurğulayıram. Hər ifaçı ifa eləyəndən sonra mütləq şəkildə 20 saniyə, 30 saniyə mütləq deməlidir. İstər olsa orada alət ifaçısında adın çək. Sən daha çox istərdin. Sağ olun, bəli, təşəkkür edirəm. Mən də xayrılırıq, Sevçkan, buyur. Təşəkkür edirəm, çox sağ ol Sevçkan. Mətbəxtə artıq yeməyimiz hazırdır. Qısaca olaraq, çox xahişəm, Ramin. Bir dənə başa salaq, nə hazırlamışam? Fakir tostu, toyuqlu, lavaşla qızardılmış. İçinə toyuq əti, rəngli biberlər, soğan. Servisdə xiyar pomidor, necə? Buyur. Təşəkkür edirik, əllərin dərb görmüş. Bəlim, bax belə, təşəkkür edirik, əliniz qolunuz var olsun, musiqiçilərimizə təşəkkür düşür. Keçi də alırıq artıq Rəvanənin sorğusuna. Verilişimizdə özünüz də gördünüz ki, bizi izləməyənlərə demək istəyirəm. Sorğu keçirdik İnstagram vasitəsilə. Rəvanənin heç olmasa bir günlük imicində dəyişikliklər görmək istəyirsiniz, yoxsa yox? Sorğunun cavablarını açıqlayırıq. Da-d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 a
89% olarak ben galip oldum. O gün Rəvan növbəti verilişimizdə tam fərqli bir obrazla səni görmək istəyirik. Yeri gəlmişkən bu dəyişikliklərdə də həm biz, həm də peşəkar stilistlər iştirak edəcək. Onun üçün gözünüz birə-bir də olsun. Rəvanəni növbəti verilişimizdə tam fərqli bir avuhavada görəcəksiniz. Biz sağollaşırıq, amma görüşmək ümidi ilə sağollaşırıq. Sonda istəyərdik ki, Akşının ifası ilə verilişimizi yekunlaşdıraq. Mahnı haqqında danışırıq. Mən sizə məlumat verim ifa elədiyim. Buyur. Vaxtımız var. Buyur. Bu mahnı xatırlayanlar eşidən Kamil Cəllov ifa eləyib. Qaboyda Qarabağ havası. Mən elə uşaqlıqdan həmişə istəmişəm bu musiqini ifa eləyim. Son 10 ildə də son 10 ildə də istəmişəm ifa eləyim. 10 ildir musiqini fikirləşirəm. Axırda Allah qismət elədi, mən getdim Şuşa şəhərin gördüm. Orada Cıdır düzündə bir balaca görüntülərimiz də olub. İndi klipi də yığılır bu musiqinin. İlk dəfə yəni qeyd eləməliyəm bunu. Kamil Cəllov ifa eləyib, bəstəkar da Akşin Əlzadədir bəstəkarı. Yenə Akşin. Bəli. İstəyirəm o musiqini ifa eləyim. İfa edir hazır olub. Aranjmanı da Rasim Məmmədov sağ olsun. Biz fikirləşirik ki, musiqiyə necə yanaşaq. Yəni belə pis alınmayıb, görək.